Kommunal ödənişlərdən danışacağıq indi deyə dostlar. İllərdir yığılıb qalan borclar, ödənişlər etmirlər, qaz pulları, su pulları, işıq pulları. Bütün bu hallar, yəni dəfələrlə təkrarlanır, qurumlar şikayət edirlər. Hansı hallarda, hansı qurumlar öz xidmətlərini kəsə bilərlər? Bu burada yəni həm qaz, həm su, həm işıq hər şeydən gedir. Yəni hansı hallarda kəsilə bilər, hansı hallarda yox. Bunu araşdırmışıq, gəlin baxaq. Kommunal xidmətlər, qaz, su, işıq və s. olmayanda, verilişində müəyyən müddət fasilə yarananda narahat oluruq və niyə olmadığı ilə maraqlanırıq. Yaxşı, gəlin görək, biz bu kommunal xidmətlərə görə ödənişləri vaxtı-vaxtında ödəyirikmi? Ümumiyyətlə, kimin nə qədər borcu var? Mənim var. Məsələn, hansına borcunuz var? İşıqa. Nə qədər borcunuz var? Vardırsa 300 manat. Bəs qaza suya borcunuz yoxdur? Yox, suya da var, 70 manatlıq suya borcum var. Hamısında vaxtı-vaxtında ödəyirəm. Ola bilər ki, hələ bu işığa gəlməyibdir, ola bilər o ola. Hansınasa bir dəqiqə borcunuz var mı? Var. Məsələn, hansına var? Qaza. Ödənişləri vaxtı-vaxtında ödəyirsinizmi, yoxsa? Valla, mən o işə baxan var, inan bax. Kim ödəyir bəs? Evdəkilər. Elə mi? Bəs sizin xəbəriniz yoxdur? Yox. Əlbəttə, borçlar çoxdur. Bunu inkar eləmək olmaz. Bir adam var 1000 manat, 2000 manat. Kommunal xidmətlər, bunların hamısının bir-birinə milyonlarla borcu var. Çünki o borc da hardan yığılır? İstehlakçılarının aldıqları məhsulun dəyərini ödəməməkdən. Bəzi fərdi təsərrüfatların da görürsən bunlara borcu var. Azərsu Açıq Səhmdar Cəmiyyətinin mətbuat katibi Anar Cəbrayli deyir ki, bugün əhalinin içməli və tullantı su xidmətlərindən istifadəyə görə müxtəlif məbləğlərdə borcları var. 10-20 manatdan 1000-2000 manata qədər və daha çox. Böyük məbləğdə borclar isə əsasən Bakının kənd və qəsəbələrindədir. Xüsusən də o fərdi şəbəkələrin olduğu ərazilərdədir. Yəni yeni salınmış yaşayış massivlərində insanlar tərəfindən fərdi qaydada xətlər çəkilmiş ərazilərdə bu hissələrdə borclara daha çox rast gəlinir. Suraxanıdır, Sabunçudur, Binəqədidir, Abşerondur, Qaradağlı kənd və qəsəbələrində. Yaranmış borca görə təchizatın dayandırılması aidiyyatı qurumun əməkdaşları üçün çətinliklər yaradır. Harda ki, evin içərisində sayğac var, onun ümumiyyətlə biz suyun kəsə bilmirik. Əvvəllər suyu bina-bina və yaxud da ki, blok-blok kəsmək mümkün idi. Amma sonradan qanunvericilə dəyişiklik edildi və həmin dəyişikliyə əsasən borc zaman müddəti fərdi qaydada dayandırılmalıdır. Hesab edin ki, sizin evinizdə borcunuz var, pulunu belə deyim, ödənişli gecikdirirsiniz, biz o suyu kəsmək istəyirik. Siz evinizi sizə bizi buraxarsınız, bu sizin suyunuzu kəsər. İstifadə etdiyi mavi yanacağa görə isə əhali abonent qrupunun 15%-nin borcu var. Qeyri abonent qrupunda isə bu göstərici 10%-dir. Əhali abonent qrupunda olan borcların heç də hamısı son dövrün, yəni qazdan istifadəyə görən sərfiyyatla yığımda yaranan borc deyil. Bura başqa amillər də daxildir. Məsələn, qaz xətlərinə və ya avadanlıqlara müxtəlif yollarla müdaxilələr nəticəsində itirilmiş qazın bərpası ilə bağlı olaraq yazılmış borclar da bura aiddir. Azərişıq Açıq Səhmdar Cəmiyyətindən isə borclu abonentlər barədə məlumat əldə edə bilmədik. Qurumun sözcüsü Vaqif Aydınoğlu məsələ ilə bağlı dəfələrlə etdiyimiz müraciətləri cavabsız qoydu.